Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiqlal günlük xəbərlərimizi görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibdə olub atqan xəbərlərini huzurunuza sunuş edirikimiz. Qənəmsiz ixtinlar ekranımız olsun. İranğa yürgüzülgən cəza Xitayğımı təsir göstərdi. Amerika Avazı Torunun xəbərində bildirilsə, Amerika hökuməti yaxında İranğa qarşı cəzalaşını küçəyitgan bolub, Cazalaş dairesine girgenler İran'dan devamlı nefit setibeli atkan Xitay şirketlerini mu öz içi kaldıken. Amerika Maliye Ministeri Steven Mnuchin bu hafta toxtulup, Prezident Trump buyruk çürgendiyken İran'a kartılgan ceza hareketinden başlanğalıqını, İran'ın neftini toşup yötkeşke katlaşkan bir kısım şirketlerini çekilip olğalıqını, Xitay'nın ve başka devletlerinin bununla alakadar şirketlerini devamlı çekleydi kalıqını bildirdi. Bildirilişçe Amerika hükümeti hazırgıçı İran'ın neftin girdiğin kirim mənbəsinin 95%'ini üzüp taşlıgan bulup, İran'dan asaslıq neft setib alğıcı devlet yenili Xitay iken. Xitay taşqı işler bayanatçısı Gönşuan 13 yanvar bu vaxtı işbadi bildirip, Xitay bilen İran otursidiki türlük həmkarlıqlarının kanunluq işkerlikini Amerika'nın Xitay şirketlerine karatkan çekilimini dərhal toxtışı gerektikini bildirgen. Amerika hükümeti bultur 9. ayda İran'a qartılgan ceza belgilemesine xilaplıq qıldı degen səbəb bilen, Xitayning 6 çoğun şirketiga ceza yürgüzgen idi. Sarayevo'da Şarkı Türkistan üçün namayış ötküzüldü. 13 yanvar Bosniya'nın Sarayevo'da netçi yüzdigen amma Şarkı Türkistan halkını kollab namayış ötküzdü. Namayışqa Bosniya'daki Türk, Arap ve yerlik puhralar katnaşkan bulup, kollarda Şarkı Türkistan bayrağı ve plakatlarını götürüp yürüyüş kıldı. Arkadan namayışçılar Bosniya, Türk ve İngiliz tillerde bayanat ilan kılıp, Xitay'nın Şarkı Türkistan'daki Uygur ve başka Müslüman milletlerine türkümlep ceza lagırlarına kamağalıqını, insani hukuklarını depsende kılıp atkallıqını, bu kılmışını derhal ahırlaştırışı gerektiğini bildirişti. Yurtidin sürgün kılıngan Uygurlarının sahne aşkarılandı. 13 yanvar Xitay taratqoları aldınqı bir yıl içinde qanchilik Şarkı Türkistan xalqının yurtlardan sürgün qılınğanlığını aşkarıldı. Atılmış Uyğur Abnum Rayonluq Adem Küçü ve İctimai Paravalıq Nazareti 2019 yılı bir yıl içinde 480.900 kişinin işqi orunlaştırılğanlığını elan kılgan bulup, 2019 yılı işqi orunlaştırış vazifesini 87.106% aşırıp orunduğanlığını elan kılgan. Bu sallıq məlumat içinde atılmış 5. emge küçü bilen Şarkı Türkistan'ın işi ve sırtıdaki caylarına yötkelgen Uyğur'un kançı persentini təşkil kılıdığalıqı, kançılık Uyğur'un sürgün kılınğalıqı haqqıdaki təpsili məlumatlarını aşkarlamağın. Xitay'nın Şarkı Türkistan'daki akbarat vasıtları arqalıq aşkarlıqan məlumatlarına asaslanğanda, Xitay dairleri aşkarlıqan sallıq məlumatdaki sürgün kılgan kişilerin zor köpçülükinin Uyğur işkerlikini körü alğılı buludu. Xitay bir qancı yıldan beri Şarkı Türkistan xalqını ailesinden ayrış, zic oltıraqlaşkan xalqını tarqaqlaştırıp kontrol kılış, ailelerini parçalap kırgın kılıştın ibaret rezil maksisi yetiş üçün, atılmış 5. emgekçilerini işqi orunlaştırış namıda Xitay ülkelerdeki zavut karxanlarga mecburi sürgün kılışını devamlaştırmaqda. Hatta ictimai uçur vasıtlarda Xitay ülkelerdeki sürgün kılınan Uyğur işlemciler haqqıda elallarımı tarqıtılmaqda. Lagırga tutkun kılınan kazaklarının sahne aşkarılandı. 14 yanvar Türkiye Milli Gezdi haberde bildirilmişçe, lagırga tutkun kılınan kazaklarının sahne 700 manga yetidigallıkka aşkarılandı. Haberde Şarkı Türkistan nüfusu 35 milyon etrafı deyikkenliki, bunun içinde kazaklarının nüfusu 3 milyonga yetidigallıkı. Xitay tecavüzçileri aldı bilen Kazakistan nüfusuna ütüp olgan kazaklarını mecburi Xitay nüfusuna kirgizgenliki. Tedirici halda her hıl vasıtları bilen közdüp kontrol kılışkı başlayanlıkı, Kazaklarının Türkiye'deki vekili Babus Salam Oktan Milli Gezit muhbirinin ziyaretini kabul kılıp, Xitay Şarkı Türkistan'da lagırga tutkun kılgan kazaklarının sahnının 700 minge yetidigallıkını bildirgen. Babus Salam Oktan muhbirge yana Şarkı Türkistan halkını yokatmakçı bulgan Xitay 3 milyon nüpusqa ege kazak halkı içeden sebepsiz tutkun kılınan kazaklarının sahni 700 minge yetkerlikini. Mezkur kazaklarının hemmesinin Kazakistan nüpusqa ege ikerlikini, Xitay onlarını mecburi Xitay nüpusqa kirgizgendeyken, Sen koş nüpus iken sen degen tökmet bilen lagırga tutkun kılgallıkını, lagırga tutkun kılınğallar içiden nurgun kişilerinin ölüm haberinin kelgallıkını. Şunu barlıq Türk sistemisindeki halıqlar Xitay'a karşı birlikte hareket kılışı gerektiğini tähkitligen. Xitay Amerika üçün en ciddi tähdit.
Sabiq Amerika prezidenti Obama'nın devlet xavfsizlik məsləhətçisi James Jones Xitayın Amerika üçün ən ciddi təhdid ekanligini bildirdi. James Jones'ın ilgili sürüşçe Xitayın öz planına bolğan düşüncəsi nəhayət eniq bulup, Amerika bununğa nəhayət ciddi qarışı kerak ikən. James Jones bu sözlərini 12 yanvar günü Atlantik Kengeşinin Abu Zabi'de ötküzülgən Yarışari Energiya Münbiri yığında təkidligən. O, Xitayın planlarının birinin texnologiya arqalıq öz puhralarını umumiyizlik kontrol qilish ikənligini, onun bu cəhətdə hayran qalarlıq ilgirləşərgə erişkənligini bildirgən. James Jones'ın qayt qilishca, Xitay rejimi ictimai kredit sistemisi arqalıq puhralarına numur qoyub, onlarının xizməti, yötkülüşü və hər qandıq hərəkətini kontrolluq astıq alğan. O, Xitayın bu hərəkətinin qorqunuşluq ikənligi, onun bu usulunu başqa dövlətlərgə eksport qılmaqçı bolıvatqanlığını təkidligən. Onun qarışca Xitay yana Truva eti strategisini işildib, dünyanın nurgun caylarda öz təsirini tikilməkdə ikən. James Jones, ular ixtisatqı sınıb girib, seti valalaydıqan hər qandaq nərisini seti valmaqda. Bunun üçün hər xil bədəllərini ötüməkdə. Bu arqılıq ixtisatının gelidin buğub, andın özünün tələblərini qobul qıldırmaqda digən. Onun təkidləşcə, Amerikanın tədbir qollunub, bununqı təqabül duruşu kərək ikən. James Jones'ın bu sözlərini Amerika-Xitay birinci baskuçluq Saudi gelişimi imzalanışının aldıdı qilişi diqqət qozğıdı. Amerika-Xitay birinci baskuçluq Saudi gelişimi 15 yanvar Aqsarayda imzalandı. Növəti Xitayın muavin baş ministeri Liu He Washington'a yetib gelgen. Mütəxəssislər növəti Amerika-Xitay Saudi uruşu bir az pəsəygəndə qılsı mı, lakin halqılıq ixtilaplarının həl bolmağallıqını bildirməkdə. Amerika-Saudi vəkili Lightser'nin qayt qilişcə, Növəti Xitayın dövlət kapitalığa qoşumçı yardım verişi arqalıq, dünyanın hər qaysı caylarda kən köləmlik şirkət seti veriştək əsəbilərcə hərəkəti nəhayət zor xırıs payda qılmaqdikən. Tayland köçmənlər qamaqxanısından qaçqan uyğurlar tutulub qaldı. Ötkən əbdə Taylandın Muktaxan ölkəsindəki bir köçmənlər qamaqxanısından qaçıb çıqqan uyğur misafirlərinin Ən axırqı kişisi 13 yanvar keçisi Tayland saxçılarına tutulub qalğan. Tayland tayidləri 10 yanvar günü Taylandın Muktaxan ölkəsinə qarışlıq Muang rayonundakı köçmənlər qamaqxanasında tutulubatqan 7 nəfər uyğur misafirinin qamaqxanadan qaçqanlığını elan qılğan. Lakin uzun ötmək qaçqınlardan 6 kişinin Tayland saxçılarına tutulub qalğanlığı məlum bolğan. Amma onlardan 33 yaşlıq mütəllibnin tutulmay qaçıb yürüyatqanlığı Saqçılarının mütəllibni tutuş üçün şu rayonda axtırış elib beri vatqallıqı ilgiri sürülgən idi. Bangkok poştisi gezinin tünügün 14 yanvar xəbər qilişçə, Tayland saqçıları mütəllibni 13 yanvar günü şu yer vaxtı keç saat 11-lərdə Muktaxan bazardaki hal qısıman bir taş yolda keti vatqanda tutqun qılgan. Xəbərdə onun intayın çarçap kətkərləki təkidlənigən. Mənum bilişçə, onun tutulgan cayı onlar qaçqan köçmələr idarisi qamaqxanısının 6 kilometr yiraqlıqdikən. Xəbərdə bayan qılınışca, mütəllibni şücəydəki bir Tayland puhrası saxçıqı çəkib qoyğan. O, saxçıqı telefon qılıb, naməlum bir kişinin hal qısıman taş yolda keti vatqallıqını etqan. Xitay rejiminin Şərqi Türkistandakı bastırışı da 2013-2014 yılları nurğun uyğurlar Şərqi Cənubi Asiya arqılıq Türkiyəyə qaçqan. Bu cəriyanda nurğun kişilər Tayland tayidlərgə tutulub qalğan. Tayland hükümeti onların bir qısımının Türkiyəyə ketişigə yol qoyğan bolsunmu, lakin bir qısımı Xitayğa qaytırıb berilgan. Xitayga qaytirib berilgan uyg'urlar izdiraksiz yo'qolgan edi. Muktaxan o'lkidagi ko'chmanlar doiralarining bildirishicha qamoqxonadan qochgan 7 nafar uyg'ur musafiri 22 bilan 38 yoshlar oralig'ida ekan. Amerika hukumatı xalqaro kishilik huquq tashkilotlari Tayland doiralarining har qanday uyg'urni Xitayga qaytirib berishiga bo'lmaydiganligini ta'kidlab kelgan edi. Shonli urfada Sharq Turkiston haqida dokument berildi. 14 yanvar Türkiye'nin Şanlı Urfa vilayetinde Şarkı Türkistan'ın hazırkı vaziyeti hakkında dokulat verildi. Faaliyetini İnsani Yardım Vakfı İHH'nın Şanlı Urfa şöbüsü teşkilleyen bulup, Şarkı Türkistan Mağrıfı Hemkarlık Cemiyeti'nin başkatibi Abdülahat Abdurrahman Efendi teklifilen katlaştı. Faaliyette Abdülahat Abdurrahman Efendi Şarkı Türkistan'ın kıskıcı tarihi ve hazırkı içinişlik vaziyeti hakkında tepsili malumat verdi. Amerika'nın yukarı derecelik bir diplomati Tacikistan'ı ziyaret kıldı. Amerika Taşkı İşler Ministerliği'nin Uttur ve Canubi Asya İşleri Mesul Muavin Yardımcı Ministeri Alice Velis Hanım ötken hafta Tacikistan'ı ziyaret kılıp, Tacikistan-Afganistan çigrası da tekşürüş elip vardı.
Şunaqla Tajikistan əməldarları bilan uçuruşub, öz ara həmkarlıq, bixatarlıq və axbarat ərkirliki qatarlıq məsələrini müzakirə qıldı. Alice Wales'nin Tajikistan ziyareti Amerika Taşqı İşlər Ministeri Mike Pompeo'nun 5-ci və 6-ci yanvar külləri Qazaqistan həm Özbekistan'a qılıdığan ziyareti keçikdürülgəndəyikən elib verildi. Amerika Taşqı İşlər Ministerliği ilgiri Mike Pompeo'nun Qazaqistan'da toxtab andın Taşkent şəhərədə Amerika bilan Ötür Asiyadaki 5 cumhuriyyətinin 5 plus 1 yığınıqı qatnışıdıqallıqı. Onun bu cəriyanda Uyğur məsələsini Ötürüğü qoyduqallıqını bildirgən idi. Lekin Pompeo'nun ziyareti Ötür Şərik vəziyyəti səbəblik keçikdürülgən. Onun ziyaret planı Xitayını qattıq bir aram qılğan idi. Azadlıq radiosunun xəbər qilishçə Alice Wales'nin Tajikistan ziyareti 6-cı və 7-ci yanvar külləri elib verilgan bolub, o ziyaretinin axırqı günü düşənbədə axbarat yığını ötküzüb, Ötür Asiya dövlətlərini iqtisadi fürsətlərini kengaytış, bixatirlik cəhətlərdəki həmkarlıqını küçəytişkə ündigən. Onun ziyaretində Uyğur məsələsini ötürüğü qoyğan yəki qoymağanlıqı məlum emas. Lekin o axbarat yığınıda axbarat ərkinlikinin mühimliğini təkidləgən. Alice Wales, biz axbarat müstəqilliyi hər qandaq bir dövlətin tərəqqiyatında mühim rol oynaydığanlığı işinimiz deyən. Alice Wales bu ziyareti deyənə Tajikistanın Afganistan çigrasidiki pənci çigra qaravulxanısını ziyaret qılğan. O, Azadlıq Radiosu'a bergen bayanatıda Amerika'nın Tajikistan'a 200 milyon dolar bihaterlik yardımı bergenlikini bildirip, Amerika'nın Afganistan'ı rayon yakı dünyadaki terörlükten bazısı kılıp kullanışkı yol koymaydıqallıqını təkidligen. Alice Wales bu seferde Tajikistan'ın taşkı işleri devlet müdafiye, devlet bihaterliki, içki işler ministerleri bilen söhbet edilip bargan. Şunlıqla ictimai teşkilatlarının vekilleri bilen uçuraşkan. Şarkı Türkistan Mağrıp ve Hemkarlıq Cemiyeti Kırmaniyadaki vaka haqqıda bayanat ilan kıldı. Şarkı Türkistan Mağrıp ve Hemkarlıq Cemiyeti Kırmaniyada Dünya Uyghur Kurultu Raisi Dulqun Aysağa kılınan hücum haqqıda bugün bayanat ilan kıldı. Bayanata mundaq deyildi. Dünya Uyghur Kurultu Raisi Dulqun Aysa Apendi 1. ayının 13. günü Kırmaniyanın Miyunxın şəhərdə bir sorunda Xitayının qorçaq qalçısı Milli Munafiq Şöhrət Zakirinin Kırmaniyadaki sınlısı ve onun yoldaşı qatarlıq bir hücum tuqqanlar tarafından hücum ve tehditke uçurganlığı bizni qattıq gazaplandırdı. Biz Şarkı Türkistan Mağrıp ve Hemkarlıq Cemiyeti buluştuptumuz bilen Dünya Uyghur Kurultu Raisi Dulqun Aysa'nın yendi işkallikimizni onun yalğız emestikini bildirimiz. Dünyada öz vatan halkıki xaillik kılıçtı mı iğir peskeçlik bulması gerek. Netçi milyonluğun qayrındaşırımız türmelerge taşılınıp zulüm tartıbatkan bugünkü kündü mü bazı peskeç, qeyni buzuq insanlar işidin düşmenge yalakçılık kılıp öz halkı ve o halkının rehberlerine uçuk aşkarı karıştırdığan peskeş münafıklar otturgu çıkıp atıdı. Bu münafıklar her iki dünyada cezasını tartıdı. Xitay'a galcılık kılıp atkan Şöhrət Zakirmi Xitaylar bergen vazifini uğrulap bulgan deyken akıbeti Nurbekir'e okşaş buludu. Münafıklarga her iki dünyada yakşı akıbet yok. Halk onlarının 70 püştüğücü nefret bilen karaydı. Erkinlik merkezi bulgan Avrupa ellerde durup yeni düşman üçün yalakçılık kılıp atkan qeyni buzuq münafıklarga rehberlerge tehdit salalaydıgan cesaret nədin keldi degende, xalqımız öz rehberlerge iyi çıkmay yalğız taşlap koyganlıqlı sebebidin kilip çıxdı deyişki buludu. Bir kısım münafıqlar xalqının öz rehberlerini taşlap koyup iyi çıkmağanlıqıdın cesaretlenip, rehberge vaqır yalaydıgan, uralaydıgan, tehdit qılalaydıgan vəziyet şekillendi. Şarkı Türkistan xalqı gəblətin uyğun işi, rehberlerge təşkilatlarga davağı iyi çıkışı düşmenge pürsət bermesliki gerek. Biz Şarkı Türkistan Mağrıp ve Hemkarlıq Cemiyeti buluştuptumuz bilen Xitayının korcak galçısı Milli Munafıq Şöhrət Zakir hem de onun Kırmaniyada Dulqun Aysa Apendi'ye hücum kılgan yalakçı tuqqalları qatarlıq pütkül milli münafıqlarga gazep nepirtimizni bildirimiz. Bunun deyinkin pütkül Uyğurlarını o münafıqlar bilen hiç qandaq münasibet kılmaslıqa salam bermeslikke çağırımız. Şarkı Türkistan Mağrıp ve Hemkarlıq Cemiyeti. Milli kiyim keçeklerimizni qadirleyli. İctimai uçur vasıtlar tarqalgan bu kısqı sıllıq görünüş alahide diqqitimizin tartdı. Kısqı sıllıq görünüşte yaşlarımız ve omaq prezentlerimiz arqalıq milletimizin parlaq mədniyetidin biri bolgan kiyim keçek mədniyetimizge iyi çıkış tərgib kılıngan bulup, naiti roşan ve güzel ifadeler verilgen. Şunlıqlı kısqı filmde milli kiyim keçeklerimizden kançılık güzelliki, celibkarlıqı intayın roşan gevdelendirilgen. Kən xalqımızdan bu güzel mədəniyyətimizge iyi çıkışını ve perzentlerimizge kiçikidin itibaren mədəniyyətimizin süyüş tərbiyesini əməli elib berişki əhmiyyət berişini ümit qılımız.
Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberlerimiz müşahede ahırlaştı. Ertki haberimizi görüşkişe sizlerine Cenab-ı Allah'a taşırmız. Şuna kılıp programı ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.